Teşekkürler dostlar. Salam aziz dostlar. Sizi bu seher seher salamlamak, sizin bayramınızı tebrik elemek mene müesser olduğu için özümü çok hoşbəxt hesab edirəm. Aziz dostlar, bilirəm indi ekran karşısında əyləşib, mən böyümüş həmi səbirsizliklə gözləyirsiniz. Bilirsiniz ki, hər dəfə olduğu kimi bizim sarayımız bayram sayağı bəzədilir və bugün bayram günü olduğu için xüsusilə mən böyümüş həm də əyləşən dostlar buraları bəzəyiblər. Bəli, bəli, düzgün fikirləşirsiniz. Mənim dostlarım bugün də səhər tezdən gəliblər. Nənələrinin kalağaylarını gətiriblər, səhənglərini gətiriblər, xalçalarını gətiriblər. Mən böyümüş həm sarayını əsil milli novrumuza layiq bir şəkildə bəzəyiblər. Odur ki, ürəkdən, cani dildən deyirəm ki, mən böyümüşəm bayram buraxılışına başladı. Çox maraqlı, çox unudulmaz anlar olacaq bu bizim sarayımızda. Odur ki, istəyirəm vaxt itirmədən, mən böyümüşəm sarayında əyləşən dostlarla tanış olum. Onların Novruzla bağlı çox gözəl şeirlərini dinləyim, bayatlarını dinləyim. Görüm nənələri onlara nələr öyrədim. Baxın, nə bilirlər Novruzla bağlı? Əvvəlcə tanış olaq, görüm dostlarım kimdir? Hamısı da milli geyimdə, kələğaylarla, taclarla, patalarla gəliblər. Adın nədir sən? Mənim adım Aysel. Aysel, neçə yaşın var? 5. 5 yaşı var. Bəs sənin? Mənim adım Nəzrindir, mənim 7 yaşım var. Aha, bəs sənin adın nədir? Araqçınlı gözəl. Şey. Kim? Maşı. Maşı? Maşı da, Maşı neçə yaşın var, Maşı? Yaxşı.
Yox, neçə yaşın var? Bilmirəm. Bilmirsən? Gəl deyək, maşının 5 yaşı var. Yox, 5 çox olar. 3 yaşı var, hə? Və sənin adın nədir? Mənim adım Rozadır. Mənim 7 yaşım var. Aha. Sənin kələqaylı gözəl. Nənəsinin sandığından bugün çıxardıb kələqayını ki, mən böyümüşəmə gedirəm. Mən orada milli kələqaydan istifadə eləməliyəm. Buyur. Adım Aytəndir. Mənim 7 yaşım var. Aha, çox gözəl. Görək burada əyləşən dostlarımızın adı nədir? Mənim adım Raul'dur. Mənim 7 yaşım var. Çox gözəl. Mənim adım Aydandır. Mənim 9 yaşım var. Aha. Mənim adım Nihaldır. Mənim 6 yaşım var. Aha. Adım Aysu. 8 yaşım var. Adın nədir? Aysu. Aysu. 8 yaşım var. Çox gözəl. Mənim adım Zümrüddür. 5 yaşım var. Çox gözəl. Hə, deyin görüm, Novruza aid kim şeir bilir? Kim? Kim? Başlayaq belə bax buradan. Səmənini gətirin, müz üstünə qoyun, hey. Köz-kösanı başlayaq, gözəldir boyun, hey. Yalcışdırır adamı, gəlir Novruz bayramı. Nimçələrə düzülsün, yetdi löyün şirniyyat. Qoğal, qovud, paxlava, iydə badam, qosnabat. Yansın hər evin şamı, gəlir Novruz bayramı. Afərin və amin deyək. Hər evin şamı, hər evin işığı yansın. Buyur. Mənim kosam canlıdır, qollarım mərcanlıdır. Kosama əl vurmuyun, kosam iki canlıdır. Afərin, çox gözəl buyur. Nə eləmişsən? Yadına sal, sən yadına sal. Baharın mincəsi, qaranqışın nəğməsi. Baharın mincəsi, qaranqışın nəğməsi. Xəbər verir güllərə, bahar gəlir ellərə. Günəş duyub baharı, əridir dağda qarı. Qovuşdurur sellərə, bahar gəlir ellərə. Al əlvan geyir meşə, pıçıldaşır bənövşə. Düşür neçə dillərə, bahar gəlir ellərə. Gözəl Novruz səhəri, bəzəyir kənd şəhəri. Zövq verir könüllərə, bahar gəlir ellərə. Qış yenə də boğulur, yaz yenidən doğulur. Güman qalır ellərə, bahar gəlir ellərə. Məmməd Hacızadə. Afərin, dostumuzu alqışlayaq. Hə, yadına saldın? Mənim kösam oynuyor, göy necə dingildir. Ona qulaq asanın qulağı cingildir. Afərin, dostum, buyur. Əkil bəkil quş idi, divara qonmuş idi. Getdim onu tutmağa, o məni tutmuş idi. Meydana salmış idi, meydan ağacları, dən gətirir ucları. Çəpər çəkdim, yol açdım, qızıl gülə dolaşdım. Bir dəstə gül dərmədən nənəm gəldi, mən qaçdım. Afərin, dostumuzu da alqışlayaq. Hə, xonçalarımız hazırdır, bəh, bəh, bəh. Xalçalarımız döşənib. Təmənimiz var, şamlarımız yanır. Hər şey, Novruza aid hər şey hazırdır. Kim çatmır məclisimizdə? Kim çatmır şənliyimizdə? Kim? Kim? Kösa və... Kim, kim? Kösa və keçə. Kösa və keçə. Ay, sağ ol. Odur ki, gəlin ucadan çağıraq. Ay, kös, kösa, gəlsənə. Gəlib salam versənə. Ay, kös, kösa, gəlsənə, gəlib salam versənə. Ah, indi görək. Gəlir, alqışlayaq. Neynəyək? Bal olsun. Evdəkilər sağ olsunlar, sağ olsun. Ay, kösa, hardan gəlmisən? Dərbəndən. Dərbəndən. Dərbətdən nə aldın? Alma. Alma. Almanı neynədin? Sattım. Sattın. Əvəzinə nə aldın? Yəkə bir öküz. Öküz. Öküzü neynədin? Bir dənə yormaq vurdum, öldüm. Bacın sağ ol.
sen? Benim kösem oynuyor, gör nece dingildir. Ona kulak asanın kulağı dingildir. Köhnem otal başında, gelem oynar kaşında. 155 yaşında, gör ne zavandır kösa. Bir yana sen. Benim kösem canlıdır, kolları mercanlıdır. Kösama el vurmayın, kösem iki canlıdır. Bu köse hardan gelir, kurtarıp dardan gelip. Yağ verin yağlansın, bal verin ballansın. Çöçe bili ballansın. Ah kös kösa, kös kösa, sakkalı yoldurma gel, hurcunu doldurma gel, noğuluna batın biz de, Novruz oldu durma gel. Gel butalı süfre başından danış, şor gogalından lavaşından danış, sen bu gece bayram aşından danış. Bir özgedir tatlamı Novruz gülü. Bir özgedir tatlamı Novruz gülü. Geldi bahar bayramı Novruz gülü. Ferehlenir elhamı Novruz gülü. Geldi bahar bayramı Novruz gülü. Ferehlenir elhamı Novruz gülü. Semeni salla beni, ilde göğer derem seni. Sen gelende yaz olur, yaz olur, avaz olur. Semeniyem semeni, ilde göyerdim beni. Men gelende yaz olur, yaz olur, avaz olur. Yazda könül şad olur, damaklarda dad olur. Qada illet yad olur. Semeniyem semeni, ilde göyerdim beni. Semenin sağla beni, ilde göyer derem seni. Sen gelende yaz olur, yaz olur, avaz olur. Novruz gelir, yaz gelir, bir elinde saz gelir. Xonçalı Novruz gelir, Gönçəli Novruz gelir. Xonçalı Novruz gelir, Gönçəli Novruz gelir. İşıqları alıştırın, küslüləli barışdırın. Şənlik gelir, çuxluq gelir, bahar gelir, nəfəs gelir. Oxumağa həvəs gelir. Kös kösa gelsene, gelip salam versene, çönçeni doldursana, kösanı yola salsana. Ah uyruğu uyruğu, sakalı it kuyruğu, kösan meylo yüreğler, geçirin koyu beyler. Yınar baran fonçası, geçirin koyu beyler. Ha dostlar, indi isə sarayımda əyləşən dostlarımla istəyirəm söhbət edeyim. Görüm onlar nə hazırlayıb bizim şənliyimizə. Hansı şeir öyrənmişsiniz? De görüm. Kim öyrənir? De, sən. Əlimi bıçaq kəsibdi, dəstə bıçaq kəsibdi. Yağ verin, yağlayaq. Bal verin, bağlayaq. Dəsmal verin, bağlayaq. Resmal dəvə boynunda, dəvə Şirvan yolunda. Şirvan yolu buz bağlar, dəstə dəstə gül bağlar. O gülün birin üzəydim, tellərimə süzəydim. Düzəydim, tellərimə düzəydim. Bu Novruz bayramında sındıra sındıra süzəydim. Süzəydim, əyləş şimdi seninle yumurta döyüşəcək, əyləş. Hə, sındıra sındıra, bəlkə dostun yumurtasını sındırasan, hə? Vuruşun görüm, döyüşün görüm, kim udacaq? Düz tut, belə tut, belə tut, belə. Vur, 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 qoy vursun, qoy vursun. Adın nədir? Aysel. Aysel, sən uduzdun, sən məğlub oldun. Hefsilənmədin ki, pis olmadın ki. Yo, burada nə var ki, şənlənirik, əylənirik, hə Aysel? Aha, sənin adın nədir? Masi. Masi. Sən bir dənə bizim üçün şey deyə bilərsən, uzun, uzunluğu bu boyda. Deyə bilərsən onu, de görüm.
Uzunluğu boyda, açıqlığı boyda. Qal, ayağa qal. Ətrafına bax. Kimi sevirsən, tut əlindən dar. Aferin. Sən də bu dostla yumurta döyüşə bilərsən. Bax, bununla. Bununla. Aha, vur. Oh! Kimki sındı, baxım. Səninki sındı, Məsi. Pis olmadın. Yox, niyə pis olur zəncə? Əylənirik burada, hə, Məsi? Aha, sən də deyə bilərsən, de. Navruz, Navruz, bahara, ay bahara. Güllər, güllər, nibara, ay nibara. Bağçamızda gül olsun, ay gül olsun. Gül olmasın, neynəyək, yağ olsun. Evdəkilər sağ olsun, ay sağ olsun. Afərin, afərin. Özün yazmışsan bunu? Özün yazmışsan? Hə? Dəyişdirdin, hə, özün üçün? Hə? Hə, sən bizə bir bayatı de. Hə. Əzizinəm. Ora bax, ora bax. Əzizinəm yaz gəlir. Hı-hı. Yaz gəlir, bahar gəlir. Bu Noruz bayramında qan gedir, sevinç gəlir. Afərin, afərin. Sənin nə gözəl çalağın var. Nənənin adı nədir? Mələkə. Mələkə nənə verir bu çalağını sənə. İndi sən də bu dostla yumurtanı dəyişdir. Oo! Biraz bunu yaxşı-yaxşı qaynaqda. Yaxşı, nəniyə deyərsən ki, Mələkə nəniyə? Gələn dəfə gələndə yaxşı-yaxşı qaynatsın. Yaxşı? Aha, indi bilirsiniz hansı qrup gəlir şənliyimizə? Gülən notlar. Gülən notlar gəlir. Alqışlayalım, dostlar.
dostlar. Teşekkürler. Gülen Notlar grubuydu. Çok sağ olun dostlar. He, benim dostlarım gelsinler bura. Meclisim olanla bir yumurta değiştirim. Gelin buraya, gelin buraya, yanıma gelin. Yanıma gelin. Öyle şey burada. Bak böyle, böyle. Ama yüzümüzü çevirip öbür dostlar bizi görsünler de bağlamayak. Böyle, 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 böyle. Aha. Yok, biraz aralanak, biraz kenara çekilek, biraz kenara çekilek. Eyvi yok, bu tarafa çekilek. He, gelin böyle eleyelim. Bak şimdi biz yumurta değiştireceğiz. Bak kim udusta, o yanıltmacı, ben dediğim yanıltmacı o demelidir. Yaxşı, kim udar sence? Sen yoksa bu kız? Refigen? Kim? Bilmirsen? Yaxşı, vuruşan. Aha. Oh! Aaa, sen uduzdun. De görüm. 40 küp 40 da kulpa 40 küp. 40 küp 40 da kulpa 40 küp. Aha, sen de diyebilirsin. 40 küp 40 da grup 40 küp. 40 küp 40 da kulpa 40 küp. 40 küp 40 da grup küp. Grup küp. Bir de. Bir de. Ora bak de, ora bak. 40 küp 40 da 40 küp. 40 küp yok, kulpa 40 küp. 40 küp 40 küp 40 da kulup küp. Kulup küp yok. Kırkı da kulpa kırık küp. Kırk küp. Kulpa da kırık küp. Kırk küp kırkı da kulpa kırık küp. Kırk küp kırkı da kulup küp. Kulup küp yok. Yaxşı. Bu dostla geçirin. Aha. Sen de yine bununla vuruş. Bak bu dostunla. Yaxşı. Aha. Neresi? Oh. Aaa sen uduzdun. Aydan hanım düz dedim. Buyur. Kırk küp kırkı da kulpa kırık küp. 40 çöp kılpıda 40 çöp kılpıda 40 grup çöp. Yaxşı o bir sende. Göy cönge, göm göy cönge, düm göy cönge. Göy cönge. Bir dedi. Göy cönge, göm göy cönge, düm göy cönge. Göy cönge, göm göy cönge. Kim güldü, kim güldü? Sen güldün, sen güldün. Aha. Aa, gülmek asandı, demek çatındı. De görüm sen de. Göy cenge, göm göy cenge, düm göy cenge. He. De. Raul sen de. Raul diyecek. Bak gülmeyin bak. İçerinizde bir oğlan var. Oha mısın diyecek. Bak ne desem tekrarlayacak. De. Göy cenge, göm göy cenge, düm göy cenge. Göy cenge, göm göy cenge, düm göy cenge. Ne? Yaxşı o birisinde. Cüt cüce, cüt cüt cüce, iç cüt cüce. Cüt cüce, cüt cüt cüce, iç cüt cüce. İç cüt cüt cüt. Şimdi sen bu kızdan değiş. Aha. Ooo. Sundurdu ye. Bu cür yumurtanı sundurmak olar. Güllü, güzel. Uduzdum. De. Cüt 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 cüt. İç cüt cüt. Cüt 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 cüt. İç cüt cüt. Aferin dostu alkışlayak. Çok güzel. Aferin. Sonra kim diğer? Sonra kim diğer? Kim kim kim? De. Cüt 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 cüt. Cüce, üç cüt cüce. Aferin, dostu alkışlayak, dostu alkışlayak. Alkışlayak dostumuzu, dostumuzu alkışlayak dedi ahı, sen dedi. Cüt cüce. Cüt cüce, üç. Cüt cüce. Cüt cüce, cüt cüce. Cüt cüce, cüt cüt cüce, üç cüt cüce. Cüt cüce, üç cüt cüce. Ora baktı, bak ora baktı, dostlara baktı. Ha, tez ol. Yaxşı bunu, bunu de. 40 küp 40 da kulpa 40 küp. 40. He. 40. Yaxşı. Eybi yok. Deyin görün Mart ayı. Bilirsiniz ki en güzel aydı. Novruz gelir. Bak bu ayda kimin doğum günü olup? Kimin ad günü olup bugün? Kimin? Aydan'ın. Neçə yaşın olup Aydan? 11. 11 yaşı olup Aydan'ın. Çok güzel. Aydan necə keçirsin ad gününü? Səməni oldu, qoğal oldu, pişirdik, şəkər bura, paxlava, qeyri-adi, sən ad günündə əla olur hə sənin. Novruza təsadüf elədiyinə görə, Marta təsadüf elədiyinə görə bütün neymətlər sifrədə ola bilir, hə Aydan? Gəlin Aydanı ürəkdən alqışlayaq, onu təbrik eləyək. Və Aydanın simasında bütün Mart ayı doğulan dostlarımızı, ad günü olan dostlarımızı təbrik eləyək. Ürəkdən alqışlayaq amma dostlarımızı.
Bilirik ki, mart ayında Novruzla bağlı, Novruz bayramı ilə əlaqədar olaraq atalar, analar bazarlara gedirlər. Bazarda alış-veriş eləyirlər ki, süfrəyə nemətlər düşsünlər. İndi mənim dostlarım sizin üçün bir bazar səhnəsi yaradacaqlar və bazarda nələr baş verir onu bizə göstərəcəklər. Gəlin dostlarımıza meydan açaq, görək dostlarımız bizə nə göstərəcəklər. Keçək. Dəyirmana girdi köpək, dəyirmançı qapdı kötək. Bilmirəm, kəpək yedi köptü köpək, yoxsa kötək yedi köptü köpək. Bilmirsən, kəpək yedi köptü köpək, yoxsa kötək yedi köptü köpək. Hə, hə. Cücə var, cücə. Cüt cücə, cüt cüt cücə, üç cüt cücə. Cüt cücə, cüt cüt cücə, üç cüt cücə. Hə, hə. Cüt cücə, cüt cüt cücə, üç cüt cücə. Küf var, küf, qır küf. Dedim dinləm də. Ay zəmha, küf var, küf. Qırx küf, qırxında qulupu, qırx küf. Qırx küf, qırxında qulupu, qırx küf. Yox. Yox, yox, qırx küf, qırxında qulupu, kitab küf. Sən git o cücələrimin dərdini çək. Mənim cücələrimə nə olub? Bəs mənim küflərimə nə olub? Şabalıdlar, şabalıd, şabalıd, saf şabalıd, şabalıd, saf şabalıd. Şabalı, saf şabalı, şabalı, saf şabalı. Hə, hə, şabalı, saf şabalı, şabalı, saf şabalı. Bal qabaq var, bal qabaq. Bu bal qabaq, ağ bal qabaq. Bu bal qabaq, boz bal qabaq. Bu bal qabaq, ağ bal qabaq. Bu bal qabaq, boz bal qabaq. Hə, hə, bu bal qabaq, ağ bal qabaq. Bu bal qabaq, boz bal qabaq. Yemiş var, yemiş. Yetişmiş, yemişi, yetim yemiş. Yetişmiş yemişi yetim yemiş. Hə, hə, yetişmiş yemişi yetim yemiş. Vəzəri var, vəzəri. Vəzəri dağlar gözəli. Kim bundan yesə ruhu təzəli. Gəl ay müştəri, qutardı qalmadı. Vəzəri dağlar gözəli, kim bundan yesə ruhu təzəli. Hədə, hə, vəzəri dağlar gözəli, kim bundan yesə ruhu təzəli. Alırsan? Yox, almıram. Əşi, alan döv səndə. Bazarda nə ucuz? Mis ucuz, küncüt ucuz, düz ucuz. Mis bazarda mis ucuz, küncüt ucuz, düz ucuz. Hə, hə, mis ucuz, küncüt ucuz, düz ucuz. Bu mis nə pis mis imiş, bu mis kaşa mis imiş. Çiyələk var, çiyələk, çiyələk, lək, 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 lək. Çiyələk, lək, lək, çiyələk, lək, lək. Hə. Çiyələk, lək, lək, çiyələk, lək, lək. Qatıq var, qatıq. Ay, cəmat, qatıq. Qatıqı sarımsaqlasan da yemək olar. Sarımsaqlamasan da. Qatıqı sarımsaqlasan da yemək olar. Sarımsaqlamasan da. Hə, hə, qatıqı sarımsaqlasan da yemək olar. Sarımsaqlamasan da. Qatıq var, qatıq var. Türkünün kürkü söküldü. Türkünün tükü töküldü. Küfür, kür, kür, kür. Ömer geldi. Hamı getdi, sen qaldı. Alqışlar dostları. Yanıltmacılarla zəngin olan Şərq bazarı. Çox gözəl. Hə, dostlar, bizim bir rəqs nömrəmizdə var. Bunu kim təqdim edəcək, kim? Azəri İnciləri rəqs qrupu. Alqışlayaq dostlarımızı. Thank you.
Eserimiz sona çattı. Sonunda bir daha Gülen Notlar grubuna, Bahçeşehir Nizami Rayonu Yaratıcılık Merkezi'nde faaliyet gösteren Azer İnciler Rex grubuna, Çiçeğim Uşak Tiyatrı'na teşekkür ederim. Sağ olun dostlar, bayramınız mübarek.